Bəli, vəzifəyə çəkəndə bir milləti yüksəltmək üçün də bir yol var. Mən bunu dəfələrini. Alçaltmaq üçün də bir yol var. Milləti yüksəltmək üçün, millətin içindən, vətənin, millətini sevən, intellektual potensial imkanları olan kadrlar çəkilər önə, hər idarənin, hər müəssisənin başına gətirirlər, ləyaqətli insanlar, savadlı insanlar qoyar, onlar da həmin kollektivlərə rəhbərlik edirlər, milləti yüzaldır, yüksəldir. Milləti alçaltmaq üçün də gətirirsən o millətin içindən seçirsən ən zatı qırığını, ən Allahsızını, ən ləyaqətsizini vəzifəyə qoyursan, o da millətin anasını ağladır da. Burada nə var ki? Yəni bu məmurlar niyə başdan tutma belədir ki? Çünki o məmuru qoyanda deyir, ot bitər kök üstə, əsli nə isə yoxşan bəsləməklə çamanzar olmaz. Yəni bir cinayətkarı ancaq vəzifələrə rüşvət yolundan çəkilən, vəzifəyə gəlirmən bəlkəm baxan, bütün vəzifələr hər raca qoyulub satılırsa, vəzifəyə gedən də rüşvət verib gedirsə, bu rüşvət alacaqdır. Yəni rüşvət mən təsəvvür elə vəzifədən istifa edir. Və eyni zamanda bu bizim milli qüsurumuzdur. Milli defektimizdir. Bax, mən Nemət Pənahlı 2 il prezident aparatında, 2 ilə yarıma yaxın prezident aparatında işləmişəm. Bir insan deyə bilər ki, Nemət Pənahlıya bir içim su vermişəm. Və gecəm günüzüm də bu millətə xidmətlə keçibdir. Deyə bilər, mən istifa verdim, çıxdım. Bu məmləkətdə bir nəfər adam tapılmadı ki, desin ki, halal olsun, adam ən azı insan tapıldı ki, deyirlər, bu günə istifa mədəniyyəti yoxdur. Bax, Azərbaycanda istifa mən vermişəm, xalq cəbhəsindən ta ki, razılaşmamışam, mövqeyim tutubdur, xalq cəbhəsinin idarə heyətindən, üzvlüyündən istifa vermişəm. İkinci də prezident aparatından mən könüllü şəkildə istifa vermişəm. Mənim çevrəmdə dost tanış bir nəfər adam demədi ki, ah, halal olsun, ən azı vəzifiyə, şöhrətə, vara dövlətə əqidəsini satma. Deyirlər, axmaqdır da, alaydım, verəydim də. Səhv cür şərait yaratmışdır orada, alaydım, verəydim. Çünki millət, məsələn, mən heç kəsə anlada bilmədim ki, 2 il yarım mədədə mənim həyatımın, eyni zamanda bax deyirəm, mənim həyatım fırtınalardan keçir. Ömrümün ən əzaplı, ən dəhşətli dövrü kilfirizmində varadmış dəvim dövrü olur. Ömrümün, mənim həyatımın ən əzaplı, ən dəhşətli, ən ağırlı dövrü prezident aparatında işlədiyim dövrü. Bir sən niyə? Mən nə heç kəs anlada bilmədim, heç mən rüşvət ala bilmərəm. Bir tərəfdən şəhid ailəsi, qaçqın, köskün gəlib səndən imdad diləyir. Bir tərəfdən də sən çevirən, səndən istifadə eləyərək biri dükkan açmaq istəyir, biri pul qazanmaq istəyir. Heç cürə anlada bilmədim ki, ay kişi, mən rüşvət ala bilmərəm.